Ermənistan parlamentinin soyqırımı məsələləri haqqında qanun layihəsi tamamilə dünya ictimaiyyətini aldatmağa, çaşdırmağa yönəlib. Bunu Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasında 1988-ci il 18 sentyabr tarixində Xankəndi şəhərində Azərbaycanlılara qarşı ermənilərin kütləvi terror hərəkətlərinə həsr olunmuş mətbuat konfransında icma sədri millət vəkili Tural Gəncəliyev deyib. Soyqırım cinayətlərində bilavasitə iştirak eləmiş Sarkisyan, Köçəriyan və onların ətrafındakı insanların Xocalıda və Azərbaycanlılara qarşı törətdikləri cinayətlərdən sonra belə bir layihənin olması gülünc layihədir, gülünc doğurur və hesab edirik ki, bu sadəcə olaraq Ermənistanın təcavüz siyasətinin örtbasdır edilməsi üçün yeni bir ortaya atılmış mənasız bir addımdır və xüsusilə də mən burada fürsətdən istifadə edib demək istəyirəm ki, elə bir layihə qəbul edəmək əvəzinə Dağlıq Qarabağ və ətraf rayonların qanunsuz şəkildə məskunlaşdırılması məsələsini biz gündəmə gətirməliyik və xüsusilə də Livanda baş vermiş həmin o partlayışdan sonra bizim doğma torpaqlarımızın yaxın şərqdən olan insanlarla məskunlaşdırılması təkcə humanitar hüququn pozulması deyil, beynəlxalq hərbi cinayətdir, müharibə cinayətidir. Ona görə məncə biz bu məsələləri gündəmə gətirib onların o mənasız, təxribatçı qanun layihələri olsun, bəyanatları olsun onları təkzib etməliyik. Qeyd edək ki, Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasında 1988-ci il 18 sentyabr tarixində Xankəndi şəhərində Azərbaycanlılara qarşı ermənilərin kütləvi terror hərəkətlərinə həsr olunmuş mətbuat konfrans keçirilib. İclasda icma üzvləri ilə yanaşı Xankəndi sakinləri də iştirak edib. Onlar 1988-ci ilin 18 sentyabrında Xankəndində ermənilərin törətdikləri talanları terror hərəkətlərindən danışıblar. Daha sonra konferans iştirakçılarına Xankəndi hadisələri zamanı ermənilərin törətdikləri vəhşiliklərdən, həyata keçirdikləri terror hərəkətlərindən bəhs edən videoçarx nümayiş etdirilib.